İsmin yiyəlik halına aid bir testə baxaq. 23-cü sual. In which sentence a possessive case used correctly? Hansı cümlələrdə ismin yiyəlik halı doğru işlənib? Burada biz cümlələrdə 1-də olan Fox və 2-də olan Fox apostrof S yiyəlik halı hansı uyğun gəlirsə işlədək. B, C, D cümlələrində biz apostrof S işlətməliyik. Fox. Burada article işlənib. A fox fur is long. Tülkünün xəzi uzundur. Spesifik bir tülküdən söhbət gedir. C bəndə yenə fox tail. Burada da 2 işlənəcək. Tülkünün quyruğu. D bəndə red fox eyes. Qırmızı tülkünün gözləri. Yəni, gözlər bir spesifik bir tülküyə məxsusdur. Ona görə burada da biz 2-ni işlətməliyik. Yəni B, C, D variantında biz yiyəlik halı işlədə bilərik. Qalır A variantında what does fur look like? Tülkünün xəzi nəyə bənzəyir? Burada biz həm article yoxdur burada. Materialın növündən söhbət gedir. Xəzin növündən söhbət gedir. Buna ingilis dilində attributive noun deyirlər. İsmi təyin edən, ismiyə sifət funksiyasında olan isim deyirlər. Azərbaycan qrammatikasında birinci növ təyini söz birləşməsi kimi başa düşmək olar. What does fox fur look like? Tülkünün xəzi nəyə bənzəyir? Artıq bu xəz tülküyə məxsus deyil, ondan əldə olunub. Ona görə burada biz yiyəlik halı işlədə bilmərik. Yəni, 1-də A bəndi olacaq. Doğru variant A variantıdır. 1A, 2B, C, D.